17 yaşlı qubernatorluğa namizəd Taylor Ruzi səsvermə yaşına çatmadığı üçün özünə səs verə bilməyib. ABŞ-da səs vermək üçün qanuni yaş 18-dir. Buna görə də o səs verməyə yaşı çatan dostu Dominik Skavuz ilə birlikdə gəlib. Bir çox seçicinin onların siyasi entuziazmını alqışlamasına baxmayaraq, onlar namizədlərin yaşının çox gənc olması ilə əlaqəli çox skeptik idilər. Onun yaşı heç olmasa 21 olmalıdır. Lakin düşünürəm, bizə siyasətdə yeni gənc üzlər lazımdır. Young faces. Düşünürəm, onlara siyasətə qatılmış görmək, zarafat olsa da, olmasa da çox yaxşıdır. Mən onların qeyri-adekvat olacaqlarını demirəm, amma fikrimcə, illərlə təcrübəsi olan namizədlər daha təhlükəsidir. Əmin deyiləm ki, bu gənc namizədlərin siyasi ofisdə bilməsi üçün lazımi təcrübələri var. Burada bir çox məsələlər var ki, onların heç bu haqda məlumatı yoxdur. Məsələn, vergilər. Onlar hələ heç vergi də ödəmirlər. Lakin namizədlər bildirirlər ki, məğlubiyyətlərinə baxmayaraq, onlar daha böyük bir məqsədə nail olublar. Gənc nəslin səs verməyə səfərbərliyi və siyasi cəhətdən fəallığı. Düşünürəm ki, biz, Dominik, Joe Tutera, Jack Bergenson, mən və başqaları çox uğurlu olduq. Bizim hamımızın bu işdə əməyi var. Lakin məncə Dominik və mən bu işdə daha müvəffəqiyyətli olduq. Biz gəncləri konservatizmə, daha çox fərdiliyin ideyasına və onları Kanzasın siyasətinə tərəf yönəldə bildik. Biz sistemi bir gecəyə və ya bir seçki ilə dəyişə bilərik? Xeyr. Lakin biz təsir göstərdik və nəticədə yaş məhdudiyyəti qəbul edildi və bu ştat tarixində bir də heç bir zaman baş verməyəcək. Biz bundan bəhrələnməliyik. Biz hamımız 18 yaşında səfərbər olunuruq. Bir çoxlarımız bizim yaşımızda səs vermə prosesi ilə tanış deyil. Mənim dostlarımdan bir çoxu səs vermə ilə maraqlanmağa başladı. Biz həqiqətən 14 il ərzində ən yüksək seçici fəallığı müşahidə edirik. Və bilirsiniz, mən istərdim ki, bu mənə görə olsun. Bu, namizədlərin rekord sayından asılı ola bilər. Bu fəallıq böyük bir işarədir. Bir aylıq seçki kampaniyasından sonra gənc namizədlər gənc nəsli ruhlandırdıqlarına görə qürur duyur, gələcək karyeralarına ümidlə baxırlar.